Salam aleyküm, hürmətli izləyiciler. Bugün sizə bir dişinəmizi göstərirəm. Bir dişindən yerlerinə, yəni çoxdan video paylaşmıram. Yerlerinə ışıq koymuşam. Gördüyünüz kimi ışıq yanır burada. Bu birlərə ışıq koymuşam. Sizə ətrafı göstərəcəm bildirçinləri. Burada 12 dənə bildirçinimiz var. Gördüyünüz kimi çoxun çillər təşkil edir. Obüsü yuvadan erkek bildirçinler var idi. Erkek adını attım buraya. 3-4'ü dişi sıxdı. Yem gözlüdürlər hazırda məndən. Akşam üstüdür. Yemlerimi verməliyəm. Yani yumurta da var. İnşallah. Yumurtanın bir orada görsənir. Yani deyim olar ki 8-9 dənəsi yumurtdur. Burada nağdı garanti bildirdiğindən bir dənə erkek üçüncüdə yatandı. Bir tane burada hava erkekdir. Hava erkekdir. İçeride yumurtalar var. Görmüşsə. Yerdə görürsən yumurtalar. Gördüyünüz kimi yumurtalar var. Bir tane yumurta buradadır. Burada bu görsənir. Bildirçinlərin özümdə var idi, amma sonradan bazardan aldım çillərin 5 dənəsini. Qalan da yəni özüm yumurtadan çıxartdıqlarımdır, yəni göyərsin altına qoyduğum yumurtadan çıxanlardır. Şuralar yumurtdurlar. Şimdi yəni dediyim kimi 8 dənə, 9 dənə yumurta götürürük. Yumurtalar əvvəl dövsüzdür, erkəklər minmirdi, indi erkəklər minir, dövlüdür. Yəqin ki, yəni çıxartmağa çalışacağım yenə. Yəni görəsən altına qoyub çıxaracağım. Yemlərini qoyum, videonu davam etdirəm. Gördüyünüz kimi yemlərini qoydum. Sularını da yəni dəyişdim. Tərtəmiz elədim sularını da. Yəni çoxlu suallar gəlir. Yəni yumurta dövsüz olsa, yəni çıxarmı? Bildirçin yumurtası, erkək olmasa yumurta çıxarmı? Yani heç bir, yani ümumiyyətlə yumurtaların hamısı, toyuq yumurtası olsun, quş yumurtası olsun, bildirçin yumurtası olsun. Yani mayalı olmasa yumurtadan yani heç vaxt bala çıxmaz. Yani mümkün olan bir şey değil. Yani mütləq yumurta mayalı olmalıdır. Yemin də ki bunlara demək olar ki paslayan yemlər olur. Yani günün ərzində 3-4 dəfə verirəm. Bunlara biraz yem qabı gördüyünüz kimi görəsinlər o düzəltdiyim yem qabıdandır. Yəni tez-tez yeyib qutarırlar. Yəni yumurta verirlər bunlar. Yemləri daima qabağında olanda yəni yaxşı yumurta verirlər. Bir istilik olmalıdır. Bir də ki yemləri daima qabağında olmalıdır. Yemləri, suları. Yəni onda yaxşı yumurta almaq olar. Yəni göstərim sizə. Yenə göstərdim. Yumurtaları, yığdığım yumurtalar var burada. Yəni 3 günün, 4 günün yumurtaları var. Belki daha azdır. Yani 2 gündə de var. Yani eyvah aparıb özüm istadiyemi yeyirim. Yani satmıram. Satmağa da yani az yumurtalar. Görüşüm erkek. Diğer erkeği kovalayır. Yerlerini de 2 aydan 1-3 aydan 1 təmizləyirəm. Yerlerini təzə təmizləmişəm. Yani təzə torpaq koymuşam. Yerleri torpaq gördüyünüz kimi. Sədini de göstərim. İçeride durma var. Onun üstüne girip çıxırlar. Yani bu koyduğum daşların altına girirler. Onlarda bir hadisə var ki, yani birbirlerini tez yaralayırlar. Yani de çok pis yaralayırlar. Obüs yuvada var. Yine onu göstereceğim size. Bunlar yemlerini yesinler. Bu yuvada çok idi. Yani demolar ki kestim birazdan. Erkek idiler. Burada da yani nağdı. Bildiyim 4 tane erkek var. Yani 4 erkekdir. Bir de orada 2-3'de de onun başını yaralayıblar. Bunların yemleri paslayana qabağındadır. Yani həmişə yemleri var qabağında. Ama bunlar da yani hamısı erkek olduğuna yani büyük ihtimal hamısı erkekdir. Bir tane bunun dişi kimi görürəm. Kalan hamısı erkekdir. Yumurta yoxdur. Yəqin ki bu bazar ya da o birisi bazar diş almağı şey yaşam bura. 4-5 tane. Gecələrini çox olduqca bir-birlərini yaralayırlar. Dəhşətləri ziyar edirlər. Bunlara taxtadan yer düzəltmişəm. Daşdan yəni yerlər düzəltdim. Hər dəfə dağıdırlar. Gecələr bir-birlərini vurduğunu, qovduğunu dağıdırlar. Ona görə yəni altında qalıb ölməsin deyə onlarla qoyardım. Taxtadan yer düzəltmişəm. Onda nəyə görə düzəltmişəm ki, bir-birlərini vuranı yəni qatıb gizlənməyə yer olsun. Mobisi bitirişini göstərim sizə, onun başını təmiz yaralayıblar. Görürsünüz, o bitirişini çıxartdım bu tərəfə. Başını çox pis yaralayıblar. Yəni, ucu sağalmağa doğru gedir, amma dəhşət dərəcədə yaralamışlar başını. Çox pis yaralayırlar. Yəni, birbirinə yara verirlər. Yəni, əvvəl də başıma gəlibdir. Ekələrdə bu hadisə çox olur. Bir də dişilər tuş döşəndə, yəni erkəklər vururlar. Gördüyünüz kimi, bildirsiniz acıbdır. Yoxsa digər erkəklərin vurmağından yəni yemləyə bilmir. Ancaq kökdə qısadıb qalır. Yem olaraq onlara nə verirəm? Yəni gələn suallardan biri də budur. Yəni hamı sual verir birisinə. Nə yem verək? Yəni, bildirsin, boy bir yemi yeyə bilir. Baxır sizin öyrətməyinizə. Yəni, əvvəldən nə verirsiniz? Oğda da yeyə bildirsin. Amma, yəni, yumurta vermini çox istəyirsə, yəni... Mən yemi göstərim sizə. Yemi, yəni, mən qarışıq verirəm. Qarışıq yemətəri. Yəni, özüm alıram yemləri. Hazır edəm. Yumurta yemi alıram, bildirsin bu yemi. Həm yumurtada göstərim sizə, həm də yemi göstərim. Gördüyünüz kimi, yəni 2 gündə yığdığımız yumurtalar bu qədərdir. Yəni demək olar ki, hər gün 5-6 dənə, 7-8 dənə yumurta götürürük. Yemdəki yumurta yemidir, yəni bildirsiniz yumurta yemi. Buğda yarması və yaxud da imişli yemi deyirlər. Onlar ucuzdur. Yumurta yemi 1 manatdır. Kilosu 1 manat. Amma yəni, buğda yarması 50 qəpik. Sonra imişli yemi 70 qəpik, 60 qəpikdir. Yəni, onları alıb qatıram mən. Təbii ki, yumurta yemi biraz çox olur. 4-5 yumurta yemini alıram. Onların hərəsini 2 kilo, 3 kilo alıb qarışdırıram. Yəni, belə deyək də, ucuz başa gəlsin deyə ona qatırıq, yem çox olsun deyə. Yəni, verimli pis deyil, yəni daima yumurta duyurlar. Amma tək yumurta yemi də vermək olar. Yəni, heyvanınız azsa, 3-4 dənədirsə, yumurta yemi demək olar ki, məsələn, 5 kilo yumurta yemi, ona bir 2 ay rahat, yəni idarə eləyəcək. Bəlkə 2 aydan çox olar, çox az onu bilməm, amma 5 kilo tam idarə eləyəcək. Amma mən, məsələn, burada arası 7-8 kilo yem olur. Komisini 7-8 kilo yem doldururam. 2 həftə, 3 həftə mənə görür. Məndə də 20-yə yaxın, 20 dənə bildiricim var. Yəni, sərf eləyir. İnşallah, yəni, yazda bildiricindən çox atmağı düşünürəm. Biraz qışda baxmaq biraz çətin idi. Ama yenə də olsun. 2 vermədim. Ölmədi bildiricilərimiz. İşıq istəyirlik düzəltdim. Şuralar saxla bildim. Yazda inşallah ki fikrim var, inkubator düzəldim. İnkubator düzəlsəm əgər yerlərini genişləndirməyi və bildiricini artırmağı fikirləşirəm. Ən azı 30 dənə, 40 dənə bildiricini saxlamaq istəyirəm. İnşallah görək qismət olacaq. İçinə artıracam. Videomuz bu qədər olsun dostlar. Kanala abunə olub, videoları bəyənməyi, like, yorum atmağı unutmayın. Dəstək olan şəxslərə Allah razı olsun.